Mən müsahibələrini oxuyanda gördüm ki, Almaz xanım deyib ki, mən belə hərdən birdən fərdi şəkildə ola bilər kimisə hazırlaşdırım. Mən hövsələm yoxdur tələbə hazırlaşmağa. Məndə o səbri çatmır. Sonra baxıram ki, sonra keçdim oxudum taleyini, başına gələnləri və anladım ki, valla heç nə elə belə deyil. Almaz xanım belə çox incə, zərif bir xanımdır, amma onun Adışma çiynində, hə. Amma mən oxuyanda gördüm ki, onun çiynində nə qədər yük var. Hər zaman üzü gülərdi, səhnədə görünür. Amma ki, doğrudan deyirəm, oxuyanda o qədər kövrəldim ki, mən heç Almaz xanımın belə olduğunu heç bilməzdim ki, körpə yaşından başına nələr gələ-gələ bu yerlərə gəlib və bir misal gəldi gözümün qabağına, bir qadın var idi, elə adaşım idi, yaşlı qadın idi. Nəsə söz düşdü, deyir ki, 18 yaşım vardı. Bir dəfə işte oturdum, nəsə kövrəlmişdim, belə bir həyatı görmüş bir xanım idi. Mənə dedi ki, sənin nə problemin var? Danışdım ki, ailədə biraz belə narahatçı. Mənə dedi ki, dərddən qorxma. Dərd insanı güclü eləyir. Düzdür. İndi mən elə bil ki, həyatınızı oxuyanda bu qədər güclü görünməyinizin səbəbini kəşf elədim həqiqətən. Çox sağ olun Dilara xanım. Çox incə duyğularıma toxundunuz. Özümü gücünə saxladım. Çünki övladım həmişə deyir ki, heç vaxt mən istəmirəm sən efirdə olanda ağlayasan. Təbii ki, atamı itirdim. Özünüz gördünüz necə gözəl torpaqları qoyub gəldilər, Bəli. Köçkün gəldilər. Qaçqın deyəndə çox belə pis olurdular. Köçkün gəldilər, atam rəhmətə getdi, anam rəhmətə getdi, qardaşım rəhmətə getdi. Tək bir övlad böyütdüm. Yəni bunların hamısı həqiqətən insanı nə qədər belə deyək də möhkəmləndirsə də, amma axı insan daşdan deyil axı. Yəni bu yük istər-istəməz təsiri olur. Bəli. Amma yenə də şükürlər olsun, şükürlər olsun ki, Bəli, hər bəli. şey öz yolu ilə gedir. Yenə də deyirəm, başımızın üzərində Allah Taala var. Allah Taala inanmazsınız ki, Dilara xanım elə çətin məqamlarda elə bir qapı açıb ki, bax mən bunu özüm bir insan kimi deyirəm ki, ona görə də gecə-gündüz elə bilirəm bəs ki, sirdaşımdır, həmdəmindir. Evet. Atandı. Şükürlər olsun. Mən də Firuz danışdı, Zabit danışdı. Mən də öz doğma kollektivimi buradan Allah'ın şükür olsun. salamlayıram. Azərbaycan Dövlət Akademik Filarmoniyasının bütün kollektivini salamlayıram. Mən də çox darıxmışam. Çünki o böyük səhnədə biz də hər bir yaradıcılıq gecəsi ilə bizim üçün böyük bir bəli, bəli, məktəb əlbəttə. Yolu olub. Böyük bir, çünki məsuliyyət də hər dəfə o səhnəyə çıxmaq. Düzdür. Mən də darıxmışam o səhnə üçün, İnşallah, o illər üçün. İnşallah gün gələr, bu acılar bitər.